Sabahınız xeyir, əziz dostlar. Hörmətli komissar Simpson, hörmətli komissar Varhelyi, hörmətli qonaqlar, xanımlar və cənablar. Hamınızı Azərbaycanda salamlamaq istəyirəm və bizi ziyarət etdiyiniz üçün sizə təşəkkürümü ifadə etmək istəyirəm. Bildiyiniz kimi, ötən il iclasımız video konferans vasitəsilə olmuşdu. Lakin pandemiya ilə bağlı bəzi narahatçılıqlara baxmayaraq, çox şadam ki, siz iclasda şəxsən iştirak etmək qərarını verdiniz. Eyni zamanda təəssüf hissi ilə demək istəyirəm ki, iclasın bəzi iştirakçılarında koronavirusa yoluxma aşkar olunmuş. Və buna görə də onlar bugün fiziki olaraq burada iştirak edə bilmirlər. Mən onlara möhkəm can sağlığı, tezliklə sağalmalarını arzulayıram və əminəm ki, Azərbaycan həkimləri onlara mümkün olduğu qədər tez normal həyata qayıtması üçün hər şey edəcəklər. Qeyd etdiyim kimi, ötən il iclas video konferans formatında keçirildi. Bugün biz qarşılıqlı əlaqəmizin ənənəvi formatını bərpa edirik. Əlbəttə ki, belə format təkcə önümüzdə olan əhəmiyyətli məsələləri həll etmək üçün yox, eyni zamanda iki tərəfli və çox tərəfli təmaslar qurmaq üçün daha yaxşı imkanlar yaradır. Hər ilin fevral ayında biz ənənəvi olaraq əvvəlki ildə görülmüş işləri nəzərdən keçiririk və gələcək addımlarımızı planlaşdırırıq. Qeyd etmək istəyirəm ki, Məşvirət Şurasının hər bir iclasında müəyyən nailiyyətlər əldə edilmişdir. Hər il biz müəyyən yeni nailiyyətlər haqqında məlumat verirdik. Biz çox şadıq və özümüzü təbrik edə bilərik ki, bu dəfə biz Cənub Qaz Dəhlizinin uğurla tamamlanması haqqında məlumat verə bilərik. 2020-ci ilin sonuncu günü, dekabrın 31-də, yeri gəlmişkən, bu, dünya Azərbaycanlılarının həmrəylik günüdür. Biz çox şadıq ki, Azərbaycanlılar üçün mühüm olan bu gündə biz Cənub Qaz Dəhlizinin sonuncu hissəsi olan TAP layihəsinin tamamlanması haqqında məlumat verdik. Əlbəttə ki, mən layihədə iştirak edən bütün tərəflərə minnətdarlığımı bildirmək istəyirəm. İlk növbədə Avropa Komissiyasına, Avropa Komissiyası və Azərbaycan həm təşkilatçı olaraq və bütün ölkələr, şirkətlər və beynəlxalq maliyyə institutlarının Məşvirət Şurasının iclasında səylərinin koordinatorları olaraq və il ərzində bu layihənin həyata keçirilməsində çox mühüm rol oynamışdır. Bugün iki komissarın burada olması faktı buna dəlalət edir. Həmçinin mən regionda enerji təhlükəsizliyi layihələrinə dəstək verdiyi üçün Prezident Charles Michel-ə minnətdarlığımı bildirmək istəyirəm və minnətdarlığımı ona çatdırmağınızı xahiş edirəm. Eyni zamanda Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesində şəxsən iştirak etdiyinə görə də. Həmçinin Cənub Qaz Dəhlizi layihəsinin iştirakçıları olan ölkələrin hökumətlərinə də təşəkkürümü bildirmək istəyirəm. Türkiyəyə, Gürcüstana, Yunanıstana, Bolqarıstana, Albaniyaya və İtaliyaya biz həqiqətən də bir komanda olaraq çalışdıq. Hesab edirəm ki, milli səviyyədə koordinasiya bizə bu nəhəng layihəni, 21-ci əsrin ən böyük layihələrindən biri olan Cənub Qaz Dəhlizini icra etməyə kömək etdi. Onun dəyəri 33 milyard Amerika Birləşmiş Ştatları dollarıdır. Eyni zamanda əlbəttə ki, biz şirkətlərin, enerji şirkətlərinin, tikinti şirkətlərinin, investorların fəal iştirakı olmadan uğur qazana bilməzdik. Bugün onlar buradadırlar. Əlbəttə ki, onların tövbəsi çox dəyərli idi. O cümlədən beynəlxalq maliyyə institutlarının tövbəsi də. Cənub Qaz Dəhlizi layihəsi həm də müasir tarixdə çox azsaylı layihələrdən biridir ki, hansının icrasına bütün aparıcı beynəlxalq maliyyə institutları öz tövbəsini vermişdi. Dünya Bankı, Avropa Yenidən Qurma və İnkişaf Bankı, Asiya İnkişaf Bankı, Avropa İnvestisiya Bankı, Asiya İnfrastruktur və İnvestisiya Bankı. Beləliklə, aparıcı beynəlxalq maliyyə institutları bu layihənin icrası üçün kredit və maliyyə vəsaiti ayırdı.
İndi biz bütün nöqteyi nəzərlərdən mürəkkəb olan bu layihənin yüksək səmərəliliklə tamamlanmasına görə həqiqətən də özümüzlə fərəhlənə bilərik. Əlbəttə ki, biz gələcəyə baxmalıyıq və mən əminəm ki, bugünkü iclasda iştirakçılar ənənəvi əməkdaşlıq sahələrini, gələcək planlarımızı müzakirə edəcək. Çünki hamımızın bildiyi kimi əlavə qaz mənbəyinə tələbat artmaqdadır. Eyni zamanda bərpa olunan enerji mənbələri ilə bağlı məsələlər də müzakirə olunacaq. Azərbaycan öz yaşıl enerji siyasətində münasibətdə çox işlər görür. Green energy policy. As I said, demand for gas. Dediyim kimi yeni mənbələrdən qaz üçün tələbat artır. Cənub qaz dəhlizi layihəsinin tamamlanmasından sonra Azərbaycan beynəlxalq bazarlara, o cümlədən Avropa bazarlarına ixracı artıra bilmişdi. Ötən il Azərbaycan 19 milyard kub metr təbii qaz ixrac etmişdi. 8.5 milyard Türkiyəyə, demək olar ki, 7 milyard İtaliyaya və yerdə qalan həcm komandanın başqa üzv ölkələrinə, Gürcüstana, Yunanıstana və Bolqarıstana ixrac olunmuşdu. Əminəm ki, komandamızın üzvü olan Albaniya öz qaz paylayıcı şəbəkəsini tamamlayan kimi Azərbaycan qazını əldə edəcək. Həmçinin o faktı vurğulaya bilərik ki, bugünkü iclasda ötən illə müqayisədə daha çox sayda ölkə və şirkət iştirak edir. Yeni iştirakçılarımız var və bu da onu göstərir ki, yeni bazarlarda Azərbaycan qazına ehtiyac var. Biz hazırıq, çünki Azərbaycan həmişə beynəlxalq bazarlara enerji resurslarının etibarlı təchizatçısı olmuşdur. Biz neft ixracatına 2006-cı ildən başlamışıq, artıq uzun illərdir. Təchizatda heç bir fasilə olmamışdı, müqavilə şərtləri pozulmamışdı, enerji siyasəti arxasında heç bir siyasi gündəm yox idi. Bizim enerji siyasətimiz həmişə çox açıq, şəffaf, biznes və nəticələrə hesablanmış olmuşdu və əməkdaşlığa, qarşılıqlı dəstəyə gətirib çıxarmışdı. İndi isə mən qaz alan ölkələrin bazarlarındakı Azərbaycan qazının payı ilə əlaqədar olaraq son məlumatlara baxanda görürəm ki, bu ölkələrin bəziləri qaz istehlakının 80%-ni, digərləri isə 15-20%-ni Azərbaycandan alırlar. Və bu göstəricilər artır, çünki biz hasilatı artırmağı planlaşdırırıq. Bu il biz əlbəttə ki, ötən illə müqayisədə daha çox ixrac edəcəyik. Əlbəttə ki, böyük potensial var, xüsusilə indi qaz bazarındakı vəziyyətin sabit olmamasını nəzərə alaraq. Həmçinin qiymətlər də çox dəyişkəndir. Hesab edirəm ki, yeni nəticələrin necə əldə olunması üçün biz gələcəyimizi koordinasiya və xoşməlamlı şəkildə birlikdə planlaşdırmalıyıq. Azərbaycanın ispat edilmiş qaz ehtiyatı məlumdur. 2.6 trilyon kub metr. Əlbəttə ki, ən böyük yataq Şah dənizdir. 1 trilyon kub metr. Əminəm ki, daha çox olacaq. Çünki neft və qaz yataqlarının işlənilməsi ilə bağlı təcrübəmizə baxsanız, görərsiniz ki, biz həmişə yolumuzun əvvəlində gözlənildiyindən daha böyük həcmdə ehtiyatları görürük. Bunlar yeni yataqların kəşfi və yeni texnologiyalar sayəsində mümkün olmuşdu. Çünki bugün bu sahədə texnologiya sürətlə inkişaf edir. Buna görə də mən əminəm ki, Azərbaycanın ispat edilmiş qaz ehtiyatları daha da çox olacaq. Dediyim kimi, Şah dəniz Azərbaycanda əsas qaz yatağıdır və bu vaxta kimi Cənub qaz dəhlizinə töhfə verən yeganə yataqdır. Lakin digər layihələr üzərində də iş gedir. Ən böyük qaz kondensatı yataqlarından biri Abşeronda. Ümid edirik ki, tezliklə hasilata başlanılacaq. Ola bilsin ki, bir ildən də az müddətdə iş mərhələlərlə aparılacaq. Abşeron birinci mərhələdə 1.5 milyard kub metr hasil olunacaq. Bu, böyük bir həcm deyil, lakin düşünürəm ki, bəzi ölkələr üçün əhəmiyyətli bir göstəricidir. Bu, bizim də artan tələbatımızı qarşılaya bilər və həmçinin ixrac imkanlarını da təmin edə bilər. Yaxşı nəticə verəcəyinə ümid bəslədiyimiz digər böyük bir yataq Babəkdir.
Təxmin olunan qaz ehtiyatı 400 milyard kubmetrdir. Ümid yatağının qaz ehtiyatı ən azından 200 milyard kubmetrdir və əlbəttə ki, bizim çoxdan istismarda olan neft-qaz yataqlarımızdan biri Azəri Çıraq Günəşli'dən böyük gözləntilərimiz var. Onun tezliklə istismara veriləcəyinə ümid etdiyim dərin qaz hissəsində 100 milyardlarla kubmetr qaz olacaq və düşünürəm ki, qısa zamanda hasil edilə biləcək. Beləliklə, bu bizim bugünkü potensialımızdır. Bizi 4 ölkə, 4 qonşumuzla birləşdirən şaxələndirilmiş qaz nəqli şəbəkəsinə malik olmaqla və əlbəttə ki, əsas ixrac marşrutu Cənub qaz dəhlizi tamamlanandan sonra düşünürəm ki, bizim planlarımız həyata keçiriləcək. Lakin əlbəttə ki, biz bu komanda işini davam etdirməliyik. Cənub qaz dəhlizi layihəsi başa çatıb, bizim işimiz isə davam edir. Əminəm ki, nişbinliklə biz yeni nəticələr əldə edəcəyik. Mən həmçinin demək istərdim ki, ilk növbədə əhalinin sayının artması ilə əlaqədar bizim daxili tələbatımız da artır. Azərbaycanın demoqrafik vəziyyəti çox müsbətdir. Eyni zamanda sənaye artır. Ötən il bizdə qeyri-enerji əsaslı sənayədə rekord artım göstəricisi qeydə alınıb. Sənayemizin bu sektoru demək olar ki, 20% artır. Əlbəttə ki, bizim öz tələbatımızı qarşılamaq üçün daha çox qaza ehtiyacımız var. Həmçinin ümidvaram ki, çox tezliklə bizim 2020-ci ildə Vətən müharibəsi ərzində işğaldan azad edilən əraziləri qazlaşdırmaq üçün əlavə həcmdə qaza ehtiyacımız olacaq. Bu, tamamilə dağıdılmış böyük bir ərazidir. Bütün infrastruktur dağıdılıb. Bu ərazi 10 min kvadrat kilometrdən çoxdur. Siz bizim qarşımızda necə çağırış olduğunu təsəvvürünüzə gətirə bilərsiniz və əlbəttə ki, biz artıq bu ildən etibarən keçmiş qaçqınları geri qaytarmağı planlaşdırırıq. Ona görə də bizim öz istehlakımız üçün əlavə qaza ehtiyacımız olacaq. Burada biz bərpa olunan enerji mənbələri ilə bağlı diqqətimizi cəmləşdirdiyimiz çox mühüm bir məqama gəlirik. Yeri gəlmişkən, Azərbaycan dünyanın xam neft, təbii qaz, neft-kimya məhsulları, neft məhsulları və elektrik enerjisi ixrac edən az sayda ölkələrdən biridir. Azərbaycanın elektrik enerjisi potensialı əsasən daxili istehlaka hesablanıb. Biz elektrik enerjisi infrastrukturuna böyük həcmdə investisiya yatırmışıq. Və deyə bilərəm ki, Davos Dünya İqtisadi Forumunun qiymətləndirilməsinə əsasən, enerjiyə əlçatanlıq reytingində biz dünyada ikinci yerdəyik. Beləliklə, biz böyük həcmdə vəsait yatırmışıq. Və elektrik enerjisi xətlərini demək olar ki, tamamilə müasirləşdirmişik və yeni elektrik stansiyaları yaratmışıq. Misal üçün, tezliklə biz Qobuda demək olar ki, 400 megavat gücündə olan yeni elektrik stansiyasının açılışını edəcəyik. Ötən ay bu zalda biz tamamilə əcnəbi investor, enerji bazarında tanınmış Səudi Ərəbistanının Aqva Power şirkəti tərəfindən maliyyələşdiriləcək ilk böyük bərpa olunan enerji mənbəyi layihəsinin 240 megavat gücündə külək elektrik stansiyasının təməl qoyma mərasimini qeyd etdik. Mən həmçinin demək istərdim ki, bizim elektrik enerjimizə regional bazarda da ehtiyac var. Bəlkə də biz daha uzağa, Avropaya qədər gedə bilərik. Çünki bugün biz 4 qonşu ölkəyə, Türkiyə, Rusiya, Gürcüstan və İrana elektrik enerjisi ixrac edirik. Həcm artır. Bizim Azərbaycanda bərpa olunan enerji mənbəyimiz nə qədər çox olsa, biz ixrac üçün daha çox qaza qənaət edəcəyik.
Məsələn, mənim indicə qeyd etdiyim elektrik stansiyası, külək elektrik stansiyası ilə biz 200 və ya 300 milyon kubmetr qaza qənaət edəcək. Bu, yaxşı göstəricidir və istehlakçı böyük olmayan ölkələr üçün ciddi dəyişiklik ola bilər. Beləliklə, bizim yaşıl enerji strategiyamız hazırda yalnız qiymətləndirilmə deyil, həm də planlanmanın yekun mərhələsindədir. Bizim işğaldan azad edilmiş ərazilər üçün xüsusi proqramımız var. Bizim Energetika Nazirliyimiz aparıcı beynəlxalq şirkətlərlə birlikdə artıq Qarabağ və Şərqi Zəngəzurda yaşıl enerji zonası üçün konseptual proqnoz hazırlayıb. Biz artıq Qarabağ və Şərqi Zəngəzurda bərpa olunan mənbələrin potensialının beynəlxalq qiymətləndirilməsini aparmışıq və ilkin rəqəmlər çox ümid vericidir. Külək enerjisində potensial təxminən 7200 megavat və günəş enerjisində potensial 2000 megavatdan çoxdur. Yeri gəlmişkən, həmçinin sizi məlumatlandırmaq istərdim ki, bizim neft-qaz sahəsində strateji tərəfdaşımız olan BP işğaldan azad edilmiş ərazilərdə, xüsusilə Cəbrayıl rayonunda işləməyə böyük maraq göstərir. Biz orada 200 megavatdan çox gücündə bərpa olunan enerji mənbəyinin tikintisi ilə bağlı BP ilə artıq danışıqlar mərhələsindəyik. Mən həmçinin demək istərdim ki, hazırda bizim Energetika Nazirliyi bərpa olunan enerjiyə investisiyaların yatırılması ilə bağlı aparıcı beynəlxalq enerji şirkətləri ilə fəal danışıqlar mərhələsindədir. Bizdə bununla bağlı böyük ruh yüksəkliyi var. Düşünürəm ki, bu, Azərbaycanda yaşıl enerjinin inkişafına dair bizim daxili strategiyamızın bir hissəsi olmaqla yanaşı, ixracdan əldə olunan gəlirlər üçün əlavə mənbə ola bilər və həmçinin enerji mənbələri idxal edən ölkələr üçün faydalı olacaq. Bizim həmçinin Xəzər dənizinin qiymətləndirilməsinə dair xüsusi proqramımız var və ilkin rəqəmlər göstərir ki, texniki potensial, mən vurğulamaq istərdim ki, Xəzər dənizinin texniki potensialı 150 min megavatdan çoxdur və artıq biz bu potensialın inkişafı ilə bağlı aparıcı beynəlxalq enerji şirkətlərindən müəyyən ilkin təklifləri almışıq. Düşünürəm ki, bu çox təbii olacaq, çünki birincisi, Azərbaycan artıq uzun illərdir özünü etibarlı enerji mənbəyi kimi sübut edib. Qeyd etdiyim kimi, biz hər növ enerji mənbələri ixrac edirik. Biz ölkə daxilində olan və bizi bütün qonşularımızla birləşdirən elektrik xətlərini şaxələndirmişik. Bizim yaxınlığımızda ixrac bazarları, özü də artan ixrac bazarları var. Məsələn, iqtisadiyyatı artan, əhalisi artan Türkiyə kimi ölkə. Düşünürəm ki, bizim üçün əsas bazardır. Həmçinin eyni ilə əhalisi artan İran. Mən Qara dənizin dibi ilə Mərkəzi Avropanı bizim regionumuzla birləşdirən elektrik xətlərinin çəkilməsi ilə bağlı müəyyən planlardan xəbərdaram. Və Azərbaycan, Gürcüstanın elektrik enerjisi təchizatçısı olaraq burada iştirak edə bilər. Bizim burada həqiqətən də böyük potensialımız var. Biz çox fəal işləyirik, üzərimizə düşən edirik. Eyni zamanda, şadam ki, Avropa Komissiyası ilə bizim Energetika Nazirliyimiz arasında razılıq əldə olunub ki, biz buna həsr olunmuş xüsusi sessiya keçirək. Bunu həqiqətən də tədqiq etməyə dəyər. Başqa sözlə, Cənub Qaz dəhlizi tamamlanıb, lakin bizim işimiz davam edir. Biz bir komanda kimi işləməyə davam etməliyik. Mən bir daha məmnunluğumu ifadə etmək istərdim ki, bu dəfə daha çox iştirakçımız var. Enerji təhlükəsliyi və enerji şaxələndirilməsi ilə bağlı məsələlərin nə dərəcədə mühüm olduğunu sübut etməyə ehtiyac yoxdur. Biz hamımız bunu başa düşürük. Və əlbəttə ki, nəhəng neft-qaz ehtiyatları və bərpa olunan enerji potensialına malik Azərbaycan kimi ölkə olaraq, sözsüz ki, biz öz məsuliyyətimizi başa düşürük. Sizə deyə bilərəm ki, biz daha yaxşı imkanlar yaratmaq üçün gələcəkdə də məsuliyyətli şəkildə davranacağıq.
Bundan əlavə, həmçinin demək istərdim ki, bizim birgə yürütdüyümüz enerji siyasəti, enerji şaxələndirilməsi və enerji təhlükəsizliyi məsələlərinin də hüdudlarını aşır. Çünki bu, ölkələr arasında yeni bağlantılar yaradır və əlaqələrin inkişafına kömək edir. Bu prosesə cəlb olunmuş bütün ölkələr arasında qarşılıqlı etimad səviyyəsinin artırılmasına kömək edir. Beləliklə, bizim gördüyümüz işlərin çox sayda müsbət nəticələri var. Bir daha qeyd edim ki, biz bu yola çıxanda işlərin necə olacağı çox aydın deyildi. Biz əməkdaşlığın yeni formatına qədəm qoymuşduq. Bu ölkələrin bəziləri ilə bizim heç vaxt bu formatda əməkdaşlığımız olmamışdı. Lakin bu uğurlu oldu, çünki biz səmimi, açıq və vicdanlı idik və eyni məqsədimiz var idi. Məqsədimiz budur. Layihələr müxtəlif ola bilər. Lakin əməkdaşlığın ruhu bizə planlaşdırdığımız hər şeyə nail olmağa kömək edəcək. Bir daha bizimlə birlikdə olduğunuz üçün təşəkkür edirəm. Məşvələt Şurasının iclasına uğurlar arzulayıram. Sağ olun.